Allah tabarak ve teala buyurur ki قَدْ اَفْلَحَ الْمُؤْمِنُونَ Artık müminler nicat taptı. اَلَّذ۪ينَ هُمْ فِي صَلَاتِهِمْ خَاشِعُونَ O müminler ki namazlarında huşuludurlar. Allah tabarak ve teala bu ayede necatın, kurtuluşun ünvanını namazın huşu ile kılınmasında etti. Ve necə bilirsiniz, namazda huşu elde etməyin səbəbləri çoxdur, əziz müsəlmanlar. Lakin birini qeyd edəcəm, əgər vallahi bu olsa, insan namazlarında huşu elde edəcək inşallah. Və bu səbəblərdən, yəni bu hansı ki qeyd edəcəyim səbəb ən əzəmətlisidir. Yəni səbəblər çoxdur, lakin bu ən əzəmətlisi, ən birincisi. Namazın içərisində huşu elde etmək istəyən, namazın xaricində Allahdan qorxmalıdır. Namazın içərisində huşu elde etmək istəyən, namazın xaricində Allahdan qorxmalıdır. Namazın xaricində Allahın hüdudlarını qorumalıdır. Misal, insan məscidə gələndə Allah təbarəkə və təala onu, yəni insan məscidə addımlayıb, məscidə gələrkən Allah təbarəkə və təala onu sevdiyi haramlardan biri ilə yolda imtihan edir. Yolda imtihan edir. Ola bilsin bu imtihan nəfsinə ağır gələn şey olsun. Əgər o insan haramdan uzaqlaşıb, məscidə gəlməyi davam etsə, yəni Allaha təzim edib nəfsinə qalib gələ bilsə, vallahi namazda Allah təbarəkə və təala onun qəlbinə xoşu salar. Niyə? Çünki namazın xaricində Allaha təzim etdi. Namazın xaricində Allaha təzim etmək, namazın daxilində xoşu əldə etməyin ən böyük səbəbidir. Baxın, misal deyim sizə, məsələn, dünya, yəni dünya padşahlarında necədir? Yəni, dünya padişahlarının birinin yanına gələndə o sənin hal hazır ki, yəni sənin hal hazır ki, halını görüb sənə qiymət verir. Müamiləni səninlə hal hazır ki, halınla edir. Həmin səni, yəni görən an necəsənsə, o halda qiymət verir sənə. Yəni, həmin an üst başın yaxşı olsa, həmin an yaxşı görkəmdə olsan, həmin an Yəni, yaxşı əxlaq nümayiş etdirsən, o ancaq bunu görüb, bu sənin halınla müamilə edəcək sənlə. Yəni, bundan qabaq nə halda idin, bilmir onu. Hal-hazırda necəsənsə onun yanında, o cürdə sənlə müamilə edir və o cürdə sənə qiymət verir. Amma ondan qabaq sən nə işlərlə məşğulsan, neyin yersən, necə olmasan, o bunu bilmir. Amma Allahın qarşısında, yanında, vallahi Allah təala sənin, onun qarşısında dayanmamışdan qabaq nə etmişsən, onu da bilir. Yəni, sən onun qarşısında dayanmamışdan qabaq nə haldaydın, necə idin? Daxilin və zahirin, Allah təala hamısını bunu bilir. Odur ki, hər kim namazın xaricində Allahın haramlarını qorusa, Allah təbarəkə və təala ona namazın daxilində xuşu verəcək. Və Allah təbarəkə və təala istəyirəm ki, yəni bizi xuşulu namaz qılanlardan etsin. İhlasla.com saytı tərəfindən təqdim olundu.